Vətən müharibəsində qəhrəman Azərbaycan əskərinin simvoluna çevrilən Vüsal Şahkərimov tələbə adını qazanıb. Şərq TV Modernaza istinadən xəbər verir ki, o, Rusiyanın Şimali Qafqaz Federal Universitetinə qəbul olub. Vüsal Şahkərimov 2001-ci il iyunun 29-da Xaçmaz rayonu Qusarçay kəndində anadan olub. Şəhid Arif Məmmədov adına orta məktəb bitirdikdən sonra əskərliyə yollanıb. O, hərbi xidmətdən qayıtdıqdan sonra Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidmətinin Şimal Regional Dövlət Yanğın Nəzarəti İdarəsində çalışırdı.